Tura, buranın Wi-Fi'nə qoşulmuşsan sən. Oradakı Wi-Fi'yə qoşulur. Thank you.
Abusan. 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 Kolunu gelecek de. Ha ha işte.
Thank you.
さあ、へえ、
Saçıl işte ya. Ha, bu dəqiqə danışa bilmirəm. Bilmirəm hələ Çoroğlu'dan. Qəsəbədə sən sən? Hələ Çoroğlu'dayam, bilmirəm. Saçıl işe parıb gələcəm. Arkasa bir saat yarım, iki saat yarım. Qəsəbədə oldu, daha getməsi lazım.